Ben demişim sözünde üstə dururam. 2001-ci ildə Güney Azərbaycanın müstəqil olduğunu gördüm. Hər halda bu 2013-cü il ya 2013-cü ilin ortalarına qədər İranda bu rejim süqut eləməlidir. Mənim ona heç bir şübhəm yox. Regime will not survive. Regime will not survive. Before 2019, we here will celebrate in Tehran. Thank you very much. İranın vəziyyəti 2022-ci ildə bu İranın mən gözləyirəm bu ilin axırına kimi İranda çox böyük partlayış olacaqdır. Yəni İran mən elə hesablamışam ki 7 yerə bölünəcək. 2023-cü baxın. Türkiyənin 2023-cü hədəflərindən bir ildən sonra Təbrizdə Türk bayrağı da dalğanacaq. Bunu 2004-də hesablayın. 2024-də hesablayın. Deyəndə ki, bu İran dağılacaq, deyirlər ki, yox. Görürsünüz artıq başlayır.